Və bu yazıq döyü, bu da çörəyə qalacaq. Harada gitsin, nağar doğruq eləsin. Nə qədər hələ iş yerini qoyaq bir qırağa, burada işləyənlərin 99% bütün malların hissəyə alır. Hamı çörəyinə qalır. Adi mən özüm var. 50 yaşım var, gəlim ömrümü havasız yerləşdirəm. Hamının malı var əlində. Krediti var, borcu var, hamı indi məlum məsələdə vəziyyət hamı. Bugün səhər saatlarında Bakı metrosunun 20 yanvar stansiyasının yeraltı keçidlərində fəaliyyət göstərən mağazalar fəaliyyətini dayandırıb. Mağazaların hansı səbəbdən fəaliyyətini dayandırması isə məlum deyil. Bu, hər iki tərəfi fikirləşmək lazımdır. Camaatı da fikirləşmək lazımdır, bunlar da fikirləşmək lazımdır. Bunu düşünsün, yerin düzəlsin, sonra bağlasın. Və bu yazıq döyür, bu da çörəyə qalacaq. Harada gitsin, nağar doğruq eləsin. Ümumiyyətlə, insanlar bir dəqiqə o qədər iqaisdir ki, biri o birisinə hörmət eləmir. Yeriyəndə də, maşın sürəndə də, danışanda da, heç bir heç kimə hörmət eləmir. Mağazaların bağlanacağı barədə hər hansı məlumat? Heç bir məlumat verilməyib. Krediti var, borcu var, hamı indi məlum məsələdə vəziyyət hamıdır. Fəaliyyətin nə vaxt bərpa olunub, olmayacağı barədə? Heç bir məlumat yoxdur. Yəni, fəaliyyətə vaxt bərpa olunacaq, bərpa olmayacaq, heç bir məlumat verilmirdi. Deyilmir də ki, nəyə görə bağlanıb. Dedilər ki, bağlığın xəbər eləyəcəyisizsə, biz deyilir ki, gəlib qalmışıq burada, sentyabr ayıdır, uşaqlar məktəbə gedməlidir. İndi bilmirik nə tər olacaq, kitabı necə alacaq, dəftəri necə alacaq. Yəni deyirlər ki, kimsə keçib burdan, sıxlıq olub, nə olub? Sıxlıq olub, yəni özünüz də çəkə bilərsiniz də, indi də adam keçib. Uzaq başı bir-iki dənə maniken qoyulurdu. Lazım olar, yəni heç onu da qoymarıq, bu vəziyyətdə hərə öz dükkanı açıb işləyər. İnsanların gediş-gəlişinə hər halda, yox, bir o qədər o düzgün, yəni real da uzaqdır. Bazardan deyək ki, aldıqları, məsələn, 20 manat bir şey, burdan 10 manat, 15 manat əldən eləmək olur. Bu hər halda boş sözdür, yəni sadəcə şayədir. Orada həmin o paylaşılan sayt barəsində deyə bilərəm ki, olmayan şəkillər paylaşılıb, o sıxlıq barəsində. Kiminsə narahatçılığı ya nə bilim, belə bir şey qeyd olunub. Amma orada bəzi şəkillərdə reallığı olmayan köhnəni şəkilləri qoyulub orada. Hansı ki, o neçə 10-12 il bundan qabaq olan şəkilləri sıxlığı qoyulub ora. Yəni, belə deyə bilərəm. Şəhid ərələridir, Qarabağ qaziləridir. İki qardaş işləyədik, biri Allah rəhmət eləsin, vətən müharibəsində. Burada heç kim gəlib köfünə işləməz. Hamı çörəyinə qalır. Adi mən özüm var. 50 yaşım var, gəlib ömrümü havasız yerləşdirəm. Yəni ki, hamının dolanışıq yerində. Məncə, aydınlığa doğru yönsə bir xəbər olur.